Hatayın mərkəzi Antakya rayonunda Oyma küçəsində yerləşən Uğur apartmanının dağıntıları altından 228 saat sonra ana və iki uşağı xilas edilib. Ana onu xilas edən heyətdən hansı gündəyik deyə sual verib. Türkiyənin handbol milli komandasının kapitanı Cəmal Kütahya və 5 yaşlı oğlu Çınar Hatayda zəlzələdə həyatını itirənlər arasındadırlar. Bu barədə Türkiyə Handbol Federasiyasının sosial şəbəkə hesabında məlumat verilib. Antakya'da yaşadığı evin dağıntıları altında qalan handbol millimizin kapitanı Cəmal Kütahya və oğlu Çınar Kütahyanın vəfatını dərin hüzünlən öyrəndik. Türkiyə Handbol Federasiyası olaraq kapitanımız Cəmal Kütahya və oğlu Çınar Kütahya'ya Allahdan rəhmət, kədərli yaxınlarına səbir və başsağlığı diləyirik. Ölkəmizə verdiyin hər şeyə görə sizə təşəkkür edirəm, Cəmal. Biz sizdən razıyıq, sizi unutmayacağıq, deyə paylaşımda bildirilib. Yeri gəlmişkən qeyd edək ki, Hatay Sporun futbolcusu Kristian Atsu və idman direktoru Tanar Savut da həmin binanın dağıntıları altında qalıblar.